Prezident İlham Əliyev Quba rayonunun Susay-Xınalı avtomobil yolunun tikintisinin davam etdirilməsi ilə bağlı əlavə tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncamda qeyd edilir ki, 8000 nəfər əhalinin yaşadığı 8 yaşayış məntəqəsini birləşdirən Susay-Xınalı avtomobil yolunun tikintisinin davam etdirilməsi məqsədi ilə Azərbaycan Respublikasının 2019-cu il dövlət büdcəsinin dövlət əsaslı vəsait qoyuluşu xərclərinin bölgüsündə avtomobil yollarının tikintisi və yenidən qurulması üçün nəzərdə tutulmuş vəsaitin 13 milyon manat Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə ayrılsın. Maliyyə Nazirliyinə tapşırılır ki, sərəncamda göstərilən məbləğdə maliyyələşməni təmin etsin. Nazirlər Kabineti sərəncamdan irəli gələn məsələləri həll edəcək. Dünən Binəqədi rayonunun bir hissəsində elektrik enerjisinin verilişində fasilə yaranıb. Fasilə Binəqədi rayonu DSK adlanan ərazidə 12 saatdan çoxdur davam edir. Sakinlərə verilən məlumata görə həmin ərazidən keçən yüksək gərginlik xətt qırılıb. Ərazidə yaşayan sakinlərin sözlərinə görə səhər saat 08:00-dan Azərişıq Açıq Səhmdar Cəmiyyətinin 199 saylı çağrı mərkəzi ilə əlaqə saxlayıblar. Onlara elektrik enerjisinin 1 saata bərpa ediləcəyi deyilib. Qurumun mətbuat xidmətinin rəhbəri Tanrıverdi Mustafayev bildirib ki, fasilə yaxın dəqiqələrdə aradan qaldırılacaq. Hazırda özüm də ərazidəyəm. Fasilə cərəyan transformatorunun dəyişdirilməsi ilə əlaqədardır. Vətəndaşlarımız və texnikamız əraziyə cəlb edilib. Tez bir zamanda elektrik enerjisinin verilişi bərpa ediləcək. Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində Bakıda liftin qırılması nəticəsində xadimənin ölümünə görə həbs edilən Nəsimi 3 mənzil mülkiyyətçilərinin müştərək cəmiyyətinin idarə heyətinin sədri Sultan Məcid Əzizov və Çingiz Şıxəliyevin cinayət işi üzrə məhkəmə iclası davam etdirilib. Hakim İradə Həsənzadənin sədrliyi ilə keçirilən prosesdə dövlət ittihamçısı ittiham aktını elan edib. Elan olunmuş ittiham üzrə Sultan Məcid Əzizov özünü təqsirli bilib. Çingiz Şıxəliyev isə ittihamlarla razılaşmayıb. Prosesdə ifadə verən təqsirləndirilən Sultan Məcid Əzizov deyib ki, əvvəllər həmin binanın komendantı işləyib. Sonra cəmiyyət yaradıb. Çünki binanın vəsaitini yığa bilmirdim. Orada olan bütün işləri özüm tək görürdüm. Həmin gün mərhum Mahirə Yusifova evə tez getmək istədiyini bildirdi. O, buna görə işi tələsik görməyə çalışırdı. Mərhuma tapşırdım ki, şaxtaya girməsin, çünki biz Çingizlə lifti təmir edirik. Çingizi isə işlər ağır olan vaxtı çağırırdım. Əzizov qeyd edib ki, hadisə baş verən bina 2002-ci ildə tikilib, 2004-cü ildə isə təhvil verilib. Əzizov iş üzrə şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilib. Daha sonra Şıxəliyev də saxlanılıb. Onların barəsində Cinayət Məcəlləsinin 222.3 tikinti, mədən işlərinin və s. işlərin aparılmasının təhlükəsizlik qaydalarını pozma, eyni əməllər ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə və ya digər ağır nəticələrə səbəb olduğu da maddəsi ilə ittiham irəli sürülüb. Ermənistanın baş naziri vəzifəsini icra edən Nikol Paşinyan Dağlıq Qarabağ münaqişəsi ilə bağlı bəyanatlarında diqqətli olmalıdır. Azərbaycanın Ukraynadakı səfirliyindən verilən məlumata görə, bunu Ukraynanın nüfuzlu telekanallarından biri olan 5 kanala müsahibəsində Azərbaycanın bu ölkədəki səfiri Azər Xudiyev deyib. Diplomat müsahibəsində Bakı prosesinin effektivliyindən, Azərbaycanın iqtisadi bir çəlişindən, turizm və hərbi sənayedə əldə etdiyimiz nəticələrdən bəhs edib. Səfir bildirib ki, Prezident İlham Əliyev bütün ölkələrdə əməkdaşlıqda səmimidir, açıqdır. Azərbaycan Prezidenti İlham Əliyev dünyada nüfuzlu siyasətçidir, nəinki MDB məkanı. Həmçinin Avropa və Amerika Birləşmiş Ştatlarında çox tanınır. Xudiyev müsahibəsində Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinə də geniş yer verib. Ermənistanın baş naziri vəzifəsini icra edən Paşinyan münaqişə ilə bağlı bəyanatlarında diqqətli olmalıdır. Ermənistanın indiki hakimiyyətinin mövqeyi bölgədə hərbi münaqişənin yenidən alovlanmasına səbəb ola bilər. Ermənistanın işğalçılıq siyasəti davam etməkdədir. Onlar qeyri-konstruktiv mövqe nümayiş etdirirlər. Təəssüf ki, münaqişənin nizamlaması ilə məşğul olan ATƏT-in Minsk qrupunun fəaliyyəti nəticəsiz qalmaqdadır.